Bu hücumun Türkiyədə kök salmış və İran tərəfindən dəstəklənən qruplaşmalar tərəfindən təşkil edildiyi məlum olub. Həmin qruplaşmalar aylardır ki, sosial şəbəkənin Türkiyə segmentində Sokarın İsrailə neft satdığını iddia edərək Azərbaycana qarşı kampaniya aparırlar. 2023-cü ilin 7 oktyabr Həmas terror təşkilatının İsrailə hücumundan və İsrailin buna kəskin cavabından sonra Tehran rejimi başqa ölkələrdə olduğu kimi Türkiyədə də təxribat fəaliyyətlərini genişləndirib. Bu qəbildən olan təxribatlarda Azərbaycan Respublikası İsrailin əsas yanacaq təminatçısı adlandırılıb, bunun qarşısının alınması üçün çağırışlar edilib. Həmin çağırışlardan sonra İranın bir neçə şəhərində, o cümlədən Məşhəd və Qum şəhərlərində də Türkiyəli tələbələr Azərbaycana qarşı eyləm keçiriblər. Qeyd edək ki, dəqiqləşdirilmiş məlumata görə isə Sokar şirkəti İsrailə neft satmır. Bütün bu xəbərlər yalandır.